Dövlət Gömrük Komitəsinin aksizli mallar üzrə Baş Gömrük İdarəsinin dəyərləndirmə və risklərin idarə olunması şöbəsinin həbsdə olan inspektoru Şahin Rövşənoğlu İskəndarov kassasiya şikayəti verib. Sabiq inspektor Ali Məhkəməyə müraciət edib. Onun işinə hakim İlqar Qılıcovun sədrliyi ilə baxılacaq. Məhkəmə iclası 30 yanvar 2025-ci il tarixinə təyin olunub. Qeyd edək ki, Dövlət Gömrük Komitəsinin aksizli mallar üzrə Baş Gömrük İdarəsinin dəyərləndirmə və risklərin idarə olunması şöbəsinin inspektoru İskəndarov Şahin Rövşənoğlu qanunsuz əməllərinə görə Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsi tərəfindən saxlanılıb. İstintaq zamanı Şahin İskəndarovun ölkəyə gətirilən avtomobillərin gömrük dəyərindən aşağı qiymətə rəsmiləşdirilməsi müqabilində birbaşa və kart hesabına köçürülmə yolu ilə rüşvət almasına əsaslı şübhələr müəyyən edilib. Əldə edilmiş sübutlar əsasında təqsirləndirilən şəxsə Cinayət Məcəlləsinin 311.2-ci vəzifəli şəxs tərəfindən qanunsuz hərəkətlərə görə rüşvət alma maddəsi ilə ittiham elan edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Şahin İskəndarov 5 il müddətinə azadlıqdan məhrum edilib.